saxta həkim rəyi ilə hərbi xidmətdən yayılmaq artıq mümkün olmayacaq. Müayinədən keçən gənclərin hər birinin tibbi məlumatları dərhal elektron sistemə ötürülür və nəticə olaraq bütün neqativ halların qarşısı alınır. Kimsə real olmayan rəy gətirsə belə, mərkəzdəki həkimlər tərəfindən yenidən yoxlanılacaq və düzgün, şəffaf qərar veriləcək. Artıq həkimin saxta rəyə əsasında hərbi xidmətdən yayılmaq mümkün olmayacaq. Müddətli həqiqi hərbi xidmətə çağırılan vətəndaşların yekun tibbi müayinəsi prosesi tibbi qiymətləndirmə mərkəzində aparılır. Burada 4 kateqoriyadan olan çağırışçılar yoxlanılır. Məni Sumqayıt Hərbi Komissarlığından bugün buraya yönləndiriblər. Çox yaxşı idi, çox keyfiyyətli, yüksək idi. Əla keçdi, hər şey qaydasında, yolunda super. Gəldim, həkim qəbulundan keçdim, sonra UZ-yə yönləndirdilər məni. UZ-dən də keçdim və hər şey qaydasındadır. Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin nəzdində olan mərkəz müasir tibbi avadanlıqlarla təhciz olunub. İyul ayının 1-dən etibarən 2024-cü ildən çağırılanların, həqiqi hərbi xidmətə çağırılan vətəndaşların yekun tibbi müayinəsi agentliyimiz tərəfindən həyata keçirilməkdədir. Həm diaqnostik, həm laborator, həm instrumental müayinələr həyata keçirilir. Eləcə də bu işləri görülməsi üçün peşəkar, ixtisaslaşmış tibbi mütəxəssislər cəlb olunmuşdur. Bununla əlaqədar qeyd etmək istərdim ki, Nazirlikdən artıq agentliyə müraciət edən şəxslər rahatlıqla yekun tibbi müayinəsi aparılmaqla artıq şəffaf və neqativ halların aradan qaldırılması sürəti ilə şəffaf şəkildə, operativ şəkildə yekun tibbi müayinə qərarı əldə edirlər və elektron sistem üzərindən də bu qərar aidiyyət üzrə qurumlara ötürülür. Elə bu məlumatlar əsasında da Mərkəzi Çağırış Komissiyası şəxsin hərbi xidmətə yararlı olub-olmaması barədə qərar qəbul edir. Bundan sonra da yararlı olan şəxslərin silahlı qüvvələrə bölüşdürülməsi prosesi başlayır. Hər hansı bir qanundan kənar və ya zidd bir real olmayan rəy gətirsələr belə, elə bir şeyi əldə etmiş olsalar belə, bizim tibbi müayinə mərkəzlərimizdə artıq həkimlərimiz tərəfindən öz diaqnostik laborator üsullarımızla bunlar müəyyən olunur və aşkar olunur, həmin şəxslər barədə düzgün və şəffaf qərar verilir. O neqativ halların təkrarlanması demək olar ki, bu prosesə cəlb olunmuş qurumların da birgə fəaliyyəti, birgə səyi və zəhməti nəticəsində minimuma, daha sonra da mən ümid edirəm, sıfıra artıq çatdırılacaq. O da qeyd olunub ki, bütün bu işlərin görülməsi üçün mərkəzə ixtisaslaşmış şəxslər cəlb olunub. Nigar Polad, Sevinç Vaqif qızı, Bəxtiyar Babayev, Xəzər Xəbər.